Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın təşəbbüsü, Heydər Əliyev Fondunun dəstəyi və Bravo Supermarketlər Şəbəkəsinin təşkilatçılığı ilə azad edilmiş rayonlarda yerləşən qoşunlarımızın təminatının daha da yaxşılaşdırılması ilə bağlı tədbirlər davam etdirilir. Bir neçə aydır davam edən dəstək aksiyası çərçivəsində növbəti dəfə Bad rayonunda xidmət edən hərbi qulluqçularımıza zəruri ərzaq məhsulları göndərilib. 2399 bağlama Bad rayonunda müxtəlif istiqamətlər üzrə əskərlərə çatdırılıb. Ərzaq yardımı Xocavənd rayonundakı hərbi qulluqçularımız üçün də göndərilib. 2700-ə yaxın bağlama fərdi qaydada onlara təqdim olunub. Hərbi xidməti davam etdirən əskər və zabit heyəti üçün onların istəkləri nəzərə alınmaqla müxtəlif qida məhsulları, fərdi qulluq və gigiyenik ləvazimatlardan ibarət bağlamaların çatdırılması işləri davamlı olacaq. Növbəti günlərdə işğaldan azad olunan digər ərazilərə də səfərlərin təşkil ediləcəyi gözlənilir.